Salam hörmətli kanal izləyicilərimiz, kanalımıza hoş gəlmisiniz. Kanalımızı izləməyi və bizə abunə olmağı unutmayın. Sabunçu rayonu Məhəmmədli qəsəbəsində girişdə yola yaxın 2 sıra torpaq sahəsində yerləşən 3 otaqlı həyət evi satışa çıxıb gördüyünüz kimi. Çox gözəl bir evdir, çox gözəl bir yerdə yerləşir. Ümumiyyətlə, buranın yeri çox yaxşı bir yerdir, yola çox yaxındır, bu evlərin yanı. Ana xətti 217 nömrə marşrut keçir. 3 otaqdan ibarətdir, 100 kvadrat metrdir gördüyünüz kimi. Bütün məlumatlar videonun daxilində deyiləcək. Evin sənədləri çıxarışdır, bu evin mətbəxidir. Evin zalıdır gördüyünüz kimi. Yataq otağıdır, normal ölçüdədilər. İkinci yataq otağıdır. Sənüzəl evin içərisində yerləşir, şıq olmadığına görə. Mətbəxi sizə göstərim tam. Evin mətbəxidir. Tam təmirlidir. Evin qiyməti 62 min azindir. Real alıcıya indirim olunacaqdır.